Hər vaxtınız xeyirli olsun dəyərli dostlar. Xoş gördük sizləri. Bu günləri mən sizə Azər City, bax bu yoldur. Bakı Sumqayıt yolunun düz kənarında 150 metrliyində, bax burada maşını görsün, maşının qabağındakı darvazada 6,3 sot. Ümumi 7 sotdur. Sənəddə 6,3 sot. Torpaq tam mülkiyyət, kupçalı tam mülkiyyət. Yəni necə deyim, torpağın çıxarışı. Yaşayış məntəqələrinin torpaqlarıdır. İçərisində də yarım tikili var. Yəni onlar söküləcək ki. Kiməsə lazım olsa, yəni bax buranı alıb tikə bilər. Burada. Deməli bax evimiz burada ev tikilib köhnədən. Torpaqdır. Yəni gələcəkdə buranı bu cür istifadə etmək olar. Kimsə alıb şəxsi özü üçün də nəsə tikə bilər. Yəni belə də alıb neçə dənə ev tikib, yəni satışa buraxmaq olar. Yəni bu cür həyətdir. Azər City var. Bakı Sumqayıt yolunun düz kənarında. Sağ olun. Qiyməti də açıqlama bölməsində yazılacaq.